Salyanda keçirilən mərasimin iştirakçıları əvvəlcə soyqırım qurbanlarının xatirə kompleksini ziyaret etdilər. 1918-ci ilin martında Salyanda terroru dövlət siyasətinə çevirən Ermənistanın işğalçılıq siyasəti ilə üzləşib yüzlərlə insan erməni vəhşiliyinin qurbanı olub. Bugün də Salyanın yaşlı sakinləri mart qırğınını ağrı ilə yad edirlər. Yalnız Türk ordusunun köməyə gəlməsi ilə Salyanda da azərbaycanlıların qırğını dayandırılıb. Şəhid olaraq Salyan şəhər qəbristanlığında uyuyan Türk əsgərlərinin məzarları da həmin ağır günlərdən xəbər verir. Anım mərasiminin iştirakçıları Türk əsgərlərinin məzarları üzərinə də gül dəstələri düzüb xatirələrini andılar.